Buna bak. Diyasını kastım. Kızım. Xəstəxananız əvvəl tikilib, yoxsa metro? Hə? Hər halda 100% hansısa yeni səs salıblar. Salam, hər vaxtınız xeyirli olsun. Xəbərlər xidməti öz işini davam etdirir. Studiyada Məmməd Anət. Azərbaycanla Ermənistan arasında atəşkəs müqaviləsinin imzalanmasından 17 ilə yaxın bir vaxt keçməsinə bax. Nə inirsiniz axın? Həkim deyib ki, buraca bütün günü açıq qalmalıdır. Xoşunuza gəlmirsə səsini hələlik azalda bilərəm. Lap canımı boğaza yığıb bu radio televizyonlar. Birisi səhərin axşama kimi müharibədən, torpaqlarımızın azad olmasından danışır. O birisi də toy bayram, bu çatdasını eləyir. Elə bir başqa dövlətlərin radiolardır. Allah axırınızı xeyir eləsin deyirəm. Allah sənə şəfa versin, ay bala. Xudahafiz, ay bala. Dediler bize ihtiyaçları var. Yeşil'in su kurtarmamızı gözleyebilirler. Dediler indi Qarabağ'da sizin kimi Afganistan məktəbi keçmiş zabitler lazım. Əcəb seçmişik. Afganistan'a vuruşurdu da cin kimi. Dediler ki, yok mütləq gedib okuyup Ali Sabah dalmasız. İndi instruktor kurtarmağa az kalıb. Dediler ki, yok geri gedib vuruşasız. Dəhşətdir. Dediler gedin kəndə nişanınızı eləyib qayıdın. Odur ki, iki gün vaxtımız var. Sonra Oktyabr rayon hərbi komissarlığından bir başlı cəhliyə göndərəcəklər. Məncə vəziyyət çox gərgindir. Hətta torpaqlarımızı itirə bilərik. Heç diplomlarımızı müdafiə eləməyə gözləyirdik. Mənim rəhmətli nənəm deyərdi ki, hələ əsrin əvvəllərində bizim qadınlar ermənilərini görəndə üzlərini bağlamırdılar ki, bunlar kişidir. İndi bu deyir ki, torpaqlarımızı ala bilərdik.
Yaxşı sən Allah. Boş-boş danışma. Bəs o bak Bakıda soyqırımı kim törətmişdi səninlə nə? İnanmıram. Ruslar qoymaq. Birincisi, Ruslar sən görən Ruslar deyil. İkincisi də ki, elə Zəngəzur ermənilərə verəcəm o Ruslarla. Ha, üçüncü də ki, o bəsdi yaptınızlar. Birincisi, ona qabağa bax. Yavaş. Meyid eləmişdim bizi. Bu ne doğru? Ha? Müstəqil Azərbaycanın yeni terminlərindən istifadə eləsək buna köç deyirlər. Yəni Azərbaycan xalqının sülhsevər hissəsinin müharibə şəraitinə, yəni müharibə narazılığına dözməyib, vətənini başqa sakit bir yerdə sevməsinə üstünlük verməsidir. Yazıqlar neynəsin? Kətçi babalardırlar da. Onlar nə bilirlər axı müharibələr? Onların işi əkib becərməkdir. Bizim də işimiz onların torpaqlarının düşmən cəsədləri ilə göbərləməkdir. Bəsdir, bəd-bəd danışdır da sən. Kendini zor sen. Nə xəcalət verirsiniz, ay Fatıma xanım? Xəcalətli düşmənin olsun, ay bala. Noşican, yol gəlmişsiniz, açsınız. Fatıma xala, zəhmətiniz olsa oradakı radionu qoşun da. İndi son xəbərləri vermədilər, görə bu ermənilər səzə alınmışlar. Yaxşıdır, yaxşıdır. Ay oğlum, nə qoyum, nə axtarsan. Bizim radiomuz köldədir. Bax, dünənə qədər bu tığalarla yaxşı qonşu olurdu. Qız verib, qız alır. Onlardan şoraba, pendir alıb, əvəzində mal, dəri, yun verər. Amma bu Yerevandan gələn adamlar nədir o? Daş qaçdı, daş laxdı. Valla bir fərri adları da yox. Daşnaqlar da hayata. Ay sağ ol. Daşnaqlar. Daşnaqlar. Bax gəliblər, indi qoşurlar bizim bu yaxındakı Rus hərbi hissəsinin zabitləri. Hər gün ikillər. Sonra da gəlirlər kəndəki, kəndi boşaldın, gedin Bakıya. Buralar bizimdir, ta Xəzərə qədər. Bu, Martının oğlu var. Suri. Suri. Rusların hərbi hissəsində işə düzülür.
forma ilə gəzir. Silahları var, raketləri var. Alazan. Bilirsən, Alazan. Hərdən eşidirik, atırlar Şuşa tərəfə. Amma bizim kəndə toxunmurlar. Onların burada çox qolları var. Frans Pres agentliyinin... Nərlərə çatmaz, hadi şəhər. O surik var, ha? Usanlıqda o qədər onu çırpmış, ha? Bizim kənddən keçmək üçün bizdən icazə alırlar. Elə indi də yəqin səni gözləyirlər ki, kəndə girmək üçün icazə alsınlar. Azer, bala burada niye yalnızsın? Hamısı sizi gözlüyor. Keçin içeri. Tamam. Kızım, neyin var? Bilirsin, başından buraya gelmeye de esas məqsədimiz nişan. İstəyirik, arzunun hərisini sizden alar və bu nişan üzüğünü onun barmağına. Bir aydan sonra da qayıdıb, toyumuz edeyim. Ay bala, güyərçini göydə ürəyi yardan ayırmaq olmaz. Bilirsən ki, mən səni oğlum səndən ayırmıram, çox istəyirəm. Amma bu daşın sirri Zeynal işlədi. Gərək o sizi sirdaş eləyə. Keçin, keçin içəri. Ayrıca, beynəlxalq normalar var. Bütün sərhədlər bölünüb, Helsinki müqaviləsi tərəfindən də 1976-cı ildə təsdiqlənib. Ona görə də indi heç kimin torpağına təcavüz eləyə bilməz. Başa düşdün? Sən Allah. Bəs Vietnam? Hə? Bəs Afqanistan? Ay qardaş, Azər, gəl çıx da, qurban ol. Bu adam bayaqdan mənə başa salmaq istəyir ki, biz Afqanistana fındıq yırmağa gitməliyik. Axabala dur. Mən də bunun söhbətinə dözə bilmirəm. Mən gedirəm namaz qılmağa. Qardaş, sən dedin o Vietnamda, sonra o Afqanistanda, onlar milli inqilab idi. Onların bura heç bir adiyyəti yoxdur. Yaxşı, mən də gözlədiyəm. Bir yerdə çıxar. Azıb edə, yazılır da. Ah, qardaş. Ah, bir də xəlif yadında saxla ki, Rus olan yerdə bu milli inqilab mütləq olmalıdır. Onlar başqa cür də bacarmırlar. Malı-malı qatma. Sən tələsmə, onlar burada da nəsə qaynadalır. Gəlir, mən qalmalıdır. Gəlir, gəlir. Sizin bu xalq cəbhəsinin müdürünün maraqlı familiyası var, ha? Elçin bəy. Birincisi Elçin bəy, yox, Elçin bəy. İkincisi də bu onun partiya təxəllüsüdür. Familiyası Əliyevdir. Hə? Heydər Əliyev. Yox, Əbülfəz Əliyev. Salam əleyküm. Əleyküm salam. Necəsiniz? Yallah. Salam əleyküm. Maşallah. Deyirəm, sizi də buraları bəyəndirmək olmur. Niyə? Olmuşuz əməlli başlı qaqulyalar, şəhər ufaq. Qaqırmışıq da bura. Bir də ki, sənin üçün nə fərqi var? Kənddə oturdun ağacın altında, ya da şəhərdə. Amma məndən olsa da köçüb gələrdim. Özünüm, evdir. Havası təmiz, suyu təmiz. Daha nə lazımdır? Kənddə vəziyyət necədir? Ağırdır, çox ağırdır. Silahları yığıblar, elə hükumətlə nə eləmək olar? Silahları yığıblar, qalmışıq ermənin qabağında əli yalın. Elə bir barız çəlləyin üstündə oturmuş. İndi gələr, birazdan gələr. Allah qəbul etsin. Allah razı olsun. Allah qəbul etsin. Allah Yezidə lənət eləsin. Allah lənət eləsin. Hazır. Bu Yezidə lənət eləsin nə məsələdir? Hədəfə suçəndən sonra deyirsən. Deyirsən, bu uzun məsələdir. Qısası isə belədir ki, o vaxtlar hökmdar sayılan Muaviyənin oğlu Yezid Peyğəmbərimizin sevimli nəvəsi olan İmam Hüseyn əleyhissalamı Kərbəla adı üzündə ailəsi ilə birlikdə öldürməmişdən əvvəl susuzluğa mürtəd edir. Və uzun müddət susuz qalan
koca, kadın, uşaqlar. Siz oradan bəlkidir. Bax, o məqamda Həzrəti Abbas düşmən düşərgəsinə su gətirmək üçün yollanır. Amma geri qaydanda düşmənlər onu görür. Oxlarla vurub onun qollarını iflic edirlər. Amma Həzrəti Abbas sotuluğunu işinə alıb yoluna davam edir. Bu dəfə onun ayaqlarını da vururlar oxlar. Artıq ayaqları da tərpənməyən Həzrəti Abbas o məzlumlara su aparmaq üçün sutuluqları dişində sürünə-sürünə yoluna davam edir. Bu dəfə Yezidin ordusu onu qılınclarla, nizələrlə tikə-tikədə olur. Bax, elə o vaxtdan əli suya çatan hər bir müsəlman Yezidələndi. Nə oldu? Qorxma, bizim uşaqlardır. Qorxma, de. Silahları Zeynalabdin babanın qəbrin yanına bastırdım. Əminsən ki, ora təhlükəsizdir? Hə, hə, 100% öz qəbrim kimi. İnşallah, xeyr ola. Olmaya silah alıb elə başlamışsınız, hə? Sizin prezidentinizin fərmanı ilə kənddə bütün silahlar yığılıb. Həm bizim kənddə, həm ətraf kəndlər. Niyə? Rus hərbi hissəsi erməni kəndləri düz sizin ətrafınızdadır. Onu qeyri-legitim seçdiyiniz o prezidentinizdən soruşun. Bəs birdən ermənilər hücum eləsə, neyəcəksiniz? Sözünüzü necə qoruyacaqsınız? Zeynalabdin kişinin qəbrinin yanında bir neçə silah bastırmış. Hücum başlasa, cumarıq ora. Düz eləmişsiniz. Daha uzağa niyə gedirsiniz? Yəqin elə rahat olmaq üçün bir iki dənə qəbirdə qazı bastırmışsın. Yaxşı. Zarafat yerdir, bu çox ciddi məsələ. Dirim, uşaqlar, səhər tezdən oyanmışıq, uzaq yol gəlmişik. Gedib biraz dincələyə, hə? İnşallah yaxşı olar. Yaxşı. Hələlik. Sözünüzü qoruyun. Sağ olun. Sağ olun. Hələlik. Hələlik. Elə bildim daha qayıtmayacaqsın. Heç elə şey var. Allah dualarını eşitdi. İnana bilmirəm yanımdasın. Bilirsən bugün nə qədər gözləmişim. Əlbəttə bilirəm. Axı, mən də göstərmişəm. İnşallah, bir aydan sonra qayıdaram, toyumuzu eləyək. Demək, nişanımızdan sonra sən yenə şəhərə qayıdacaqsın. Yalnız bir aylıq. Hey, yalnız bir aylıq. Söz deyirəm, bir aydan sonra qayıdaram, toyumuzu eləyək. Sonra həmişəlik bir yerdə olacaq. İnan mənə. Toydan sonra isə gedib şəhərdə yaşayacaq. Azir. Nə var? Bir səmədən qorxuram. Müharibədir. Əgər dava başlasa, siz hamısı o dəqiqə cəhəyə gedəcəksiniz. Gör bir nə fikirləşirsiniz. Yaxşısı da savaş nişanımıza fikirləş. Özümüz haqqında fikirləş, toyumuz haqqında fikirləş. Sən bilirsən, mən sənə. Mən də çox sevirəm. Mən də sevirəm. İki qat eləyir, buradan salın. Salondan cəmaat əyləşəcək. Şüşəni qayıdır. Şəngəllər arda qaldı. Bu bir dənə niyə? Fərqət. Qaza. Vəziyyət nə yerdədir? Yıldaş mayor, Surika məlumatına görə Nəcəfdə yalnız uşaqlar, qadınlar və qocalar qalıb. Silahlı müqavimət olmayacaq. Deməli, bu yolla gedirik, 5 yaşayış məntəqəsini keçirik və həmin şəhərə çatırıq. Bunu bir gün ərzində eləmək olar.
Mən Surikə inanmıram. Onda nəzarətdə saxlamaq lazımdır. Qoy bütün əməliyyat boyu yanımda olsun. Oldu yollaşmayar. Bir də ki, 7-ci və 8-ci tağım hazırdır. Doğrudan, elədir ki, var. Hə, Sovet İttifaqı qayığımıza qalmırsa, deməli nə? Gərək özümüz təqayüdümüz haqda fikirləşək, hə? İndi bizim vaxtımızdır. Sənə isə oğlu. Şən, oynaq, düdəyi və yumuşaq məmmə tapasan. Deməli, başlayırıq. Simasında mən hesab edirəm ki, özümün ailəmi tapmışam. Zeynal atanın, Fatma ananın timsalında öz valideynlərimi tapmışam və onlar da məni özlərinin övladı hesab eləyə bilərlər. Mən bu sözü səmimi deyirəm və sözün arxasında da dururam. Mehriban olsunlar, hoşbəxt olsunlar, başa qarışsınlar. Amin. Yarayanlardan olsun. Amin. Səkkizinci tağım burada qalır. Qalanlar kəndin içinə. Oldu yollaşmayar, dayan. Səkkizinci tağımın komandirinə çatdırın ki, öndə erməni dəstəsi gedir. Və istədiyini eləyə bilər. Biz yalnız ateş dəstəyi göstərəcəyik. Yoldaş leytenant, nəzərə alın ki, üzərində qırmızı xaç olan darvazalar erməni evləridir. Onlara dəyməyin. Bizim işimiz qənimətlərdir. Qiymətli əşyaları özünə saxlayarsan. Nə şəxsi heyət, nə də texnikada itki olmasın. Aydındır? Aydındır. Bir də ki, izləri itirmək üçün bütün sənədləri yığ. Başa düşürsən, Azərbaycanda heç vaxt dövlətçilik ənənələri olmayıb. Bu, əsrlərlə qurulan institutdur. Aydındır? Bəs Lenin? Bəs necə oldu ki, o boyda dövləti yaratdı? Hə? Oynan əsrini yaradanlar, hamısı savadsız idilər ki. Kəndlilər. Ay qardaş, Lenin dövlət yaratmıyor. Rusiyanın əsrlərdən gələn dövlətçilik institutu vardır. Aydındır, bu bir. İkincisi, onun əsas vasitəsi terror idi. Qırmızı terror. Yəni, Sovet dövlətinin əleyhinə kimsə danışırsa, onu avtomatik olaraq öldürür. Bu isə böyük bir zindanın yaradılması demək. Həsənin çənəsi qızışdı və salam da. Ağlı da o qədərdir ki, maşallah, bu kənddə universitet cavab edə bilər. Ağıllı? Bizim kənddə ağıllı adam var. Kimdir? Nostranamus. Nə namus? Nostranamus. Deyir, bizim dumbulu. Allah onu bizim kəndə çox görməsin. Yaqın Nostradamus demək istəyirdin, hə? Yox. Yox. Ay ki, Nostradamus arvatlara deyirlər. Hə, damus. Dumbulusa kişidir. Deməli, Nostranamus. Nostranamus demək bu, dumbuludur. Thank you.
İcazənizlə mən bir iki kəlmə söz demək istəyirəm. Bizim burada iştirak eləməyimizin yeganə səbəbkarı Azər. Biz ona həyatımızı borcluyuq. Əgər Azər olmasaydı, bizim hamımız indi Əfqanistan çöllərində qurd quş yeyirdi. Zeynal əmi, Fatimə xala, çox gözəl, istiqanlı qız böyütmüsünüz. Azərin də qanı istəyir. Mən bunu çox gözəl bilirəm. Çünki mən yaralananda o qandan mənə vurublar. Amma mən Azərin soyuqqanlılığında şahid olmuşam. Düşmənlə mübarizədə. Rus hərbi hissəsindən gəlir. Yenə təlim keçirlər. Buradakı hərbi hissədən? Hə, buradakilərdir. Hə, onu deyirdim axı. Arzu eləyək ki, bizim Azərlə Arzunun qanı bu masa ətrafında əyləşənlər üçün isti, amma onların düşmənləri üçün soyuq olsun. Amin. Amin. Emma ilə Şuşanikili görmürəm haradadılar. Ərləri çağırdı, dedilər birazdan gələcək. Sonra da deyirsən ki, kətdə ağlıyorlar. Dönöt. Sorry. Nə? Sorry. Veysel! Veysel, danış görək nə olur? Sorry. Hə? Dedi ki, sizin hamınızın köşünüzü köşəcək. Ruslar da oradadır. Ruslar? Məni vurdu. Qoymayın mənə. Qurban ol. Qoymayın mənə. Veysel. Mən... Veysel! Veysel! Alın geçsin seni! Geçin, geçin daha! Alın apan seni! Bakın hele. Üstümü götür. Kaç maçı yol geçtirsen. Gelene biz yolda. Bizim ordunu gördük. Kaç onları dinen ki Ermenilerle Ruslar birleşip kende sokulurlar. Ama Rusların olduğunu dinen. Bu çok vacipti. Anladın mı? Oğlum. Bizim hakkımızda fikirleşme. Geberdi o uçakları, gazları halaldı. Allah köməyiniz olsun. Tez, gidin, tez, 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 tez olun. Senin Rusların. Sersi demene. Silahlar götürüp. Öl istiqanattan ordumuz götürür. Qaların hücumlarının qarşısını saxlamaq lazımdır. Əsas məsələ, əhalini qorumaq, imkan daxilində olan texnikaların sıradan çıxarmaq, piyadaları, zabitləri, xüsusilə rus zabitlərini məhv etmək. Əmr alınmaz. Allah əşmək! Dumbur! Tez zumduq zeynələ, dün kişinin qəbrinin üstünə! Bak, bak! Ərdin! Onun silahlar var, Azər! Sen ora. Z
Vəhşilər. Bax, bu başqa məsələ. Bu mənim xoşuma gəlir. Pis deyil. Türksən? Hey, əskər! Səs küyü kəsin! Yaman kasırdılar. Yaman kasırdılar. Bomboşdu. Sən ayaclar, sənin ananı. Sən nə inədin? Sən nə inədin? Ara, bunlar türklərdir. Nə türklər? Əyri burun əclar. Türklər Türkiyədədir. Bu Azərbaycanlılardır. Ara, bunlar hamısı türkdür. Onları doğramaq lazımdır. Tikətkə doğramaq. Dur, rədd ol buradan, itil. İtil. Vəhşilər, idbar heyvanlar. Bırax məni. Bırax sənin ananı. Türklərə nifrət eləyirəm. Eşşəksən? Zəhrimanı qalsın. Bunda nə eləmək olar ki? Ərgəlin əldən ki, yaxşıdır. Nəzərləmə, götür, getdik. Yaxşı olsun. Bununla aynə ilə qorxuzub, qorxudan öldürər. Yaxşı, vaxt istirməyək. Allah, Məhəmməd Yəli. Ya Allah. Əhbət, Əsmənə silah çatma. Sən elə silahsız da qorxulsan. Qay kəndə. Gəl, gəl, getdik. Salam, salam Samvelcan. Salam. Evdə ermənilərdən başqa kimsə var? Salam, xoş gəlmisiniz. Keçin içəri. Sizə bir çay süzüm. Hay qız, evdə yalnız ermənilərdir? Bəli, bəli. Bizik, bir də bizim uşaqlar. Düş qabağıma. Yol gəlmisiniz. Əyləşin, bu saat çay dəmləyim. Bu saat dəmləyərəm. Hayes. Hayes. Əmi, biz erməni dində bilmirik. Azərbaycan dində danışırıq. Qurban olum sənə. Başına dönün, bilirsən. O küçüklərin hamısını həyətə çıxarın. Gəbərdin bu vətən xainlərini türk dostları ilə birlikdə. Qoy hamıya dərs olsun. Sənə! Sənə!
Gendron, men kuşanım enk. Çin babası hanım. Tez yeter seçkalar kur. Oturma vakti değil.
Qara, buraların hamısı ruslara gedir. Hə, danışıq belə olur. Onları yalnız Azərbaycanın sərvətləri maraqlandırır. Gedək, bəlkə bizə də nəsə düşər. Şu tarafa.
Əskərlər, 8 adam birinci maşına, qalanları kəndə. Nədir? Əmri eşitmədiniz? Tez maşına. Ələn gələr. Tez olun. Cəld olun. No, no, no.